Devirden vacib açıklama geldi. Azerbaycan'da koronavirus bu vaxt bitecek. Etraflı videoda. Aziz izleyiciler, haberden haberdar olmağınız için durmadan sizin için haber çatdırırım. Bize sadece like etmeyle destek olabilirsiniz. Spam edenler haberimize mani olur. Bunun için like edin ki haberimiz aktivleşsin. Önceden teşekkür ederim. Azerbaycan'da epidemioloji sabitliğin ne vaxt yaranacağıyla bağlı meseleye aydınlık getirilir. Milli Az haber verir ki, bu barədə tibbi ərazi bölmələrini idarə etmə birliyindən Modern Az'ın sorğusuna verilən cavabda bildirilir. Qeyd olunub ki, yalnız ölkə əhalisinin 60%-dən çoxunda kütləvi immunitetin yaranması epidemioloji sabitlik yarada bilər. Kütləvi immunitetin isə xəstəliyə yoluxub sağanlar və vaksin vurduranlar hesabına yaranması mümkündür, deyə təbibdən bildirilir. Mərtəbi olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.